Hamıya çoxlu-çoxlu salamlar. Bugün hazırladığım pirok qat-qat xəmirdən olacaq. Yəni ki, qat-qat xəmirin hazırlanmasını, bax burada linkini paylaşıram. Baxmaq istəyənlər, hazırlamaq istəyənlər bu linkdən istifadə edib hazırlaya bilərlər. Artıq məndə bu xəmir hazırdır. Və yuxarı açıram. Yenə çox da qalın şəkildə açmam, bildiyimiz kimi çox da nazik yox. Çalışıram ki, normal bir qalınlıqda yuxa açmış olun. İstifadə edəcəyim bugünləri hazırladığım pirogdan, bax beləcə qatlaşdırılmış malakunun qaynamışından, baxın, artıq ağzının içini açmışam, yəni ki, içərisini göstərdim. Beləcə yuxanı açıram. Artıq yuxamız hazırdır. Açdım mən bunu hazırlayanda, yəni hazırlamağa başlayanda artıq duxovkanı yandırmışam, yəni peçkana bişirirəm bunu 180-200 dərəcə Selsiyusda. Bilirik ki, qat-qat xəmir 15 dəqiqə 10 dəqiqəyə bişir. Hardasa belə bir ölçülərdə nazik-nazik bunları kəsirəm. Belə. Bax beləcə. Sonra isə qaynamış malakudan azca içərisinə qoyuram. Belə içərisinə qoyuram. Sonra isə əlimdə gül şəklində kəsdiyim yuxanı fırladıram. Beləcə qalan hissələri deləyirəm. Əgər qaynamış malaku yoxdursa, sözsüz ki, istifadə edə bilərik pavitladan. Pavitladan dedəndə dadlı olur. Yəni, hərəsini bir istədiyiniz şəkillərdə bükə bilərsiniz. Kim necə istəyirsə. Bunu tam başka şekilde bükeyim. Bu böyle bir şekilde olsun. Bak böylece roza şeklinde. Sonra isə hazırladıqlarımı bir-bir tavaya yığıram. Əgər istəsəniz, bax beləcə, girdə tavaya da yığa bilərsiniz. Sonra isə bunları tam yaxın-yaxın yığıram. Yəni, bişdikdə bir-birlərinə gül şəklində birləşmiş olsun. Yəqin ki, görsənir. Artıq beləcə düzdür. Duxovkaya qoyuram bişsin. Bax beləcə artıq bişdikdən sonra duxovkadan çıxardıram. Qaz sobasına, yəni
Fıçkadan çıkartırım. Gözlerim tam soysun. Soyduktan sonra ise süfreye veriyorum. Böylece üzerine şeker tozu elave ettim. Pudrası daha doğrusu şeker tozunun pudrasını elave ettim. Artık pirokumuz hazırdır. Bıçakla kesip süfreye vermek olar. Neyse bildiklerim bu kadar. Sizinle paylaştım, bölüştüm. Siz de bildiklerinizi bana yazmayı unutmayın. Sağ olaşmıram, helalik deyirim.